bayağıki olan meseleyle bağlı dostları kişinin kızı ikinci evla aile nikahdan bu yani bu Azerbaycan'da olan kızı dost Gülistan Hanım Zeyvur'un telefon hattındadır. Ona göre de gelin onun telefon zengin. Teşekkür ederim Zefer. Aha. Mikrofonu da verin. Alo. Alo. Selam, aleyküm. Selam İlhan Bey. Sizi bilirsiniz de siz canlı yayımdasınız. Hal hazırda Yaxşıya Doğru programındasınız. Bəli. Necəsiz? Yaxşı olasınız, çok sağ olun. Orada hamını müsifler de salamlayırıq. Günümüz hoş olsun inşallah. Sağ, biz de sizi salamlayırıq. Allah size can sağlığı versin. Bilirsiniz de atanız için bugün studiya gelen olacak. Ama bilmirik kim gelecek. Ama kimse gelecek. Bilirik, bəli, hoş gelirler. Yani Türkmenistan'dan gelecekler. Bilirik, bəli. Bilirsiniz, yemeği hazırlamışsınız. Elbette ki, biz 5. günden hazırlığımızı doğrudan görürük. Yaxşı yemeği pişirmişsinizler, belki ben de gelim. Gelin, niye gelmirsiniz ki, hoş gelirsiniz. Diyen bir dakika, bir dakika, bir dakika. Gelim de ben de onda, qonaq. Bizim milletimizin qonağıdır. Qoy gəlsin. Ay Allah. Allah sizi saxlasın. Allah ya sizi xoş. Atamın bir telinə qurban olsun. Atamın üzünü sevindirdinizsə o bizim üçün dünyadır. Atanız. Halal olsun sizə. Sizə bir söz deyim. Sizin adınız nə oldu? Gülistan. Gülistan xanım. Gülistan xanım, mən sizə bir söz sual verim amma açıq etiraf eləyin. Bu ki, dostları kişi ki, Türkmenistan'dakilere aktardı ha. Onda ananız ona ne reaksiya verdi? Siz Allah. Ama tam səmimi. Biz onları həmişə demişik atamın arxasında. Sizi demirəm. Bacı qardaş. Anam da. Anam özü tanıyır. Bizim onlar, onun evlatları, oğlu bizim evin qonağı olub. Biz 33 il bundan qabaq getmişik. Türkmenistan'a qonaq olub. Biz de, yəni anam ömrü boyu onların qulluğunda durub, gedib gəlişimiz olub. 33 il bundan qabaq. Bəli, olub. Biz orada yaşamışıq. Ay. Atam evvel orada yaşamışım, 33 yıldan sonra geldi Azerbaycan'a. Ay sağ ol. Onda sen Türkmenistan'da anadan olmuşsan? Yok, ben burada olmuşam, sonra gidip gelmişik. Yani gidip bacım, kardeşim orada olup, tamamen Azerbaycan'da olmuş. Aha, aha, başa düştüm. Yani ki, dostları kişi Mədinə xanım da gəlsə, qəbul gətirəcək evə. Qonağımızdır, gəlsin, niyə gəlməsin ki qonağımız? Biz burada anamızdır, o da onların anasıdır. Mən balam, mən balam, öpürəm sənin gözlərindən, alnından. Gözəl balam, halal olsun sənə. Səni dünyaya gətirən ananın da, atanın da əlindən öpürəm. Sənin elə bir gözəl atan var ki, sənin elə gözəl atan var ki, mən atana vurulmuşam. İnanın Allaha. Mən atanızdan olan münasibətimizi heç vaxt kəsməyəcəm. O gözəl aqsaqqal. O, mən ona baxanda, sizə bir sözüm, mən ona baxanda bilirsiniz kimin xatırlayıram. Ekspertlərimiz sakit otursa əgər. Ona baxanda bilirsiniz kimin xatırlayıram. O böyük dayaqda, böyük dayaq filmi var, Rüstəm kişi. Sözünün ailə deyir, yumruq kimi olmalıdır. O yumruğun, barmağın biri açılsa kəsilməlidir. Yəni, bax, o kişilər, dostlar, kişi iki yumruğu birdən düyünləyib, saxlayıb, halal olsun. Heç nəyə gizlətmədi, hər şey açılıqla dedi. Ona görə də mənim qızım, belə ata ələ düşməz. Düzdür, atalar hamısı müqəddəsdir. Bəli, bizim üçün müqəddəsdir valideynlər. Amma yaxşı, bunu da deyək də, bir dənə də bunu da deyim. Bu bəlkə də ola bilməz, amma birdən də oldu da. Birdən atanız Türkmenistan'a getdi. Getsin, demirəm, vətən arzusudur. Getsin, gəlsin, gəlsin. Biz də burada barıq da. Axı, bizim də ataya ehtiyacımız var. Can, da sənin kişinin verili, baxın. Mən o sözü onun sizə dedim. Mən, anam. Getdim, görüşdüm, dedim. Dedim, get, niyə getmirsə? Evimə gəlsinlər qonaq, qoy evimizdə qonaqlıq olsun. Biz hazırlığımızı keçən həftədən görmüşük. Mən bu sözün qarşısında baş əyirəm. Mən bu sözün qarşısında baş əyirəm. Və dostları kişinin də kişiliyinə, mənliyinə, əqidəsinə, ailəcanlığına çox, çox vuruldum. Və mən bilirəm ki, o
O düzgün karar, düzgün seçimidir ve düzgün de seçim edecek. Allah sizleri birbirinizden ayırmasın hiç vakit. Sağ olun. Evdekilere çoklu salam deyin. Sağ olun. Bizim ailemizi büyüttünüz. Onda icazə verirsiniz de, qonağı biz inşallah gəlsə əgər, bu günləri götürək, gələk bir dənə o qonağı evə salanda çəkiliş eləyək də. Onlar... Çəkilişə yox, çəkilişə bəyək, mən qıza da dedim, çəkilişə biraz nara, mənim açığı, mənim yoldaşım da biləfad işçisidir. Ona görə biraz çəkilişə istəmirik. Amma belə istəyirdim, ora gəlmək də istəyirdim, mən atama da dedim, efrə də gələdim, efrə çıxmayım, qırıqdan götürək gələk, niyə gətirmirik ki, qonağımızdır. Ona deməkdir, o bizim qanı qanından, canı canımızdandır. Aha. Mən dostları kişiyə görə hər şeyə razıyam. Yetər ki, dostları kişinin ürəyi sevinsin. Çox sağ olun. Allah sizi qorusun. Sağ olun, minnətdaram. Qonağınızı gözləyin. Gözləyin qonağınızı. Sağ olun, sağ olun, sağ olun, sağ olun.